Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi ilə 500 startap şirkəti arasında əməkdaşlığa dair memorandum və Azərbaycanda startapların inkişafı, ventur maliyyələşməsinin təşəkkülü üzrə proqramların həyata keçirilməsi ilə bağlı müqavilə imzalanıb. Müqavilənin əsas məqsədi ölkəmizdə startap və innovasiya ekosisteminin inkişafını sürətləndirmək, yerli startapların qlobal bazara və xarici investorlara çıxışına imkan yaratmaqdır. Dünyada startaplarla bağlı əsas təşkilatlardan biri olan 500 startap şirkəti 8 qlobal mərkəzi olmaqla ümumilikdə 75-dən çox ölkədə layihələr həyata keçirib. Şirkətin əsas fəaliyyət istiqamətləri ölkələrdə innovasiya ekosisteminin qurulması, akselerasiya proqramlarının həyata keçirilməsi və startaplara investisiya yatırılmasıdır. 2010-cu ildə Birləşmiş Ştatlarda yaradılan şirkət bu günə qədər 2500-dən çox startapa investisiya qoyuluşunda iştirak edib. Müqaviləni prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə dövlət Gentlinin sədri müavini Ceyhun Salmanov və 500 Startup şirkətinin rəhbəri Kristina Tsai imzalayıblar. Müqavilə əsasında həyata keçiriləcək proqram yerli startapların beynəlxalq bazara çıxışını təmin edəcək.